Bura şəhərin bir çox istiqamətindən gələn yolların qovuşduğu Sulutəpə dairəsidir. Rayonlardan şəhərə köçün intensiv yaşandığı ərazilərdən biri. Ərazidən keçən yollarda tez-tez genişləndirilmə işləri aparılsa da, yenə də artan nəqliyyat yükünü daşıya bilmir. Hazırda ərazidəki yol qovuşağında körpü, tunel, tikinti işləri gedir. Yaxınlıqda olan yaşıllıq sahə yerini boz betonlara verir. Bəs bu proses necə baş verir? Kanal 13-in özəl jurnalist araşdırması. Bəli, artıq tikinti sahəsinin yaxınlığındakı onlarca ağac quruyub. Qurumuş ağacdan təbiətə nə fayda? Kəsmək lazımdır. Bəs bütün proseslərin pərdə arxasında nə baş verir? Bir də icebergin görünməyən tərəfinə baxmaq üçün Kanal 13 kameraları həmin əraziyə daxil olur. Gördüklərimiz bizi bir anlıq şoka salır. Təsəvvür edin, bir ağacın böyüməsi üçün 10 illər və böyük zəhmət lazımdır. Burada isə sözün əsl mənasında ağacların soyqırımı gedir. Onlarca şam ağacının kökünə beton tökülüb, quruyub, daşlaşıb. Daha da dərinə gedəndə isə bu qədər də olmaz deyəcəyimiz mənzərə ilə qarşılaşırıq. Mənşəyi məlum olmayan, qəribə rəngli qarışıq, kimyəvi tərkibi olduğu ehtimal olunan su axıntısı və bu axıntı boyu olan bütün ağaclar tamamilə quruyub. Ərazidə necə deyərlər, dədə-baba qaydası ilə ağaclara ziyan vurulub, ağacların gövdəsi soyulub, zədələnib, bir çox ağaclar isə gövdəsindən kəsilib. Əraziyə baxdıqda sanki ağac qəbristanlığını bizə xatırladır. Yaşıl ada kimi ortada qalan bu ərazi üçün nə planlar var, nə oyunlar gedir, bunu zaman göstərəcək. Yaşıllığın düz yanında olan Dövlət Yol Polisinin Ekoloji Nəzarət Postu, el arasında ekologiya postu kimi də tanınan yer var. Postun arxasında isə bax, beləcə ekoloji fəlakət yaşanır. Ümid edirik ki, bu fəlakətə yox deyənlər tapılacaq. Hər halda ən sonda ölən ümidlər olur.